Videonu izleyen herkesten videonu beğenip kanala abone olmayı xahiş edirik. Türkiye'de ses verme kutularının 100% açılıb. Konkretas haber verir ki, bu barədə Türkiye Mərkəzi Seçki Komissiyası məlumat yayıb. Son məlumata görə Recep Tayyip Erdoğan 49,5%, Kemal Kılıçdaroğlu 45%, Sinan Oğan isə 5,22%. Rusiya silahlı qüvvələri ötən gecə Kherson vilayətini ateşə tutub. Report xəbər verir ki, bu barədə Kherson vilayətinin hərbi administrasiyasının rəhbəri Aleksandr Prokudin Telegramda yazıb. O bildirib ki, son sutka ərzində Rusiya ordusu ümumilikdə 86 hücum həyata keçirib. Ağır artilleriyadan, tanklardan, pilotsuz uçuş aparatlarından və aviasiyadan 381 mərmi atılıb. Nəticədə 6 nəfər həlak olub, 3 nəfər yaralanıb. Qeyd edək ki, Rusiya ilə Ukrayna arasında geniş miqyaslı müharibə ötən il fevralın 24-dən başlayıb. Azərbaycan-Ermənistan ay formatında növbəti görüş bundan əvvəlki üç tərəfli dialogda olduğu kimi rəsmi Bakının lehinə başa çatdı. Xoş haldır ki, son iki görüşdə həm Blinken, həm də Michel Azərbaycanın tələblərini məqbul hesab edib və barışmalı olublar. Yeni Sabahaz xəbər verir ki, politolog Zaur Məmmədov Brüssel görüşünü şərh edib. O bildirib ki, Qarabağ Azərbaycanın daxili işidir. Charles Michel'in bəyanatında deyilir, biz keçmiş Dağlıq Qarabağ Muxtar vilayətində yaşayan ermənilərin hüquq və təhlükəsizliyi məsələsinə dair fikir mübadiləmizi davam etdirdik. Mən Azərbaycanı beynəlxalq ictimaiyyətlə sıx əməkdaşlıq yolu ilə bu əhalinin hüquq və təhlükəsizliyini təmin etmək üçün müsbət gündəliyin işlənib hazırlanmasında iştirak etməyə təşviq etdim. Bu, keçmiş Dağlıq Qarabağ vilayəti ifadəsindən istifadə edən Michel beləcə separatçıların istəklərini gözlərində qoydu. Bununla da Charles Michel Qarabağın Azərbaycanın daxilində inzibati rayon olduğunu təsdiqləmiş oldu. Bu, Ermənistanın danışıqlarda Qarabağla bağlı əsas istəyi, beynəlxalq təşkilat və ya aktorların Bakı-Xan kəndi arasında danışıqlarda iştirakını legallaşdırmasıdır. Hüquqi sənədlə təsdiqləməkdir. Lakin bugünkü danışıqlarda bir daha Azərbaycan prinsipiallıq nümayiş etdirərək bu tələbi rədd edib. Rəsmi Bakı öz ərazisindəki ermənilərlə dialogda üçüncü tərəfə tribuna təqdim edilməsinə etiraz etmir. Lakin Bakı ATƏT-in Minsk qrupu təcrübəsini nəzərə alaraq kiminsə danışıqlarda iştirakını kağızda həkk etməyəcək. Analitik Şah Michel'in açıqlamasında istinadla edərək xatırladıb ki, Azərbaycan və Ermənistan bir-birinin ərazi bütövlüyünü tanıyır. Bu dəfə məhz rəqəmlərdən istifadə edilməsi Ermənistanın ərazi bütövlüyü ilə bağlı bugünə qədər apardığı manipulyasiyaya son qoyur. Qeyd edilir ki, Ermənistan Azərbaycanın 86.6000 km² ərazini tanıyır. Beləcə, bizim üçün ən əsas iki məsələ ilə bağlı Paşinyan razılaşıb. Amma Paşinyan Qarabağ ermənilərinin Azərbaycanın tərkibində hüquq və təhlükəsizliklərinə təminatı istəyir. Delimitasiya, demarkasiya məsələlərinə toxunan müsahibimiz bəyan edib ki, mövzu ilə bağlı baxış bucaqları tam olaraq oturuşmayıb. Dünənki görüşdə Paşinyan 1975-ci ilin xəritəsinə uyğun olaraq sərhədlərin müəyyənləşməsi və dəqiqləşdirilməsində israr edib. Lakin rədd cavabı alıb, bu ifadə qəbul olunmayıb. Fikrimcə, delimitasiya-demarkasiya məsələsi indiki halda o qədər də təcili mövzu deyil, bu, Ermənistanın daha çox narahat olduğu mövzudur. Məlum məsələdir ki, hətta münasibətləri əla vəziyyətdə olduğu dövlətlər arasında belə delimitasiya-demarkasiya uzun müddətli proses kimi müəyyən vaxt tələb edir. Zəngəzur dəhlizindən söz açan siyasi təhlilçi aydınlaşdırıb ki, dəmir yolu ilə bağlı nəhayət Paşinyanla müsbət dialogda baş tutub, avtomobil yolu ilə bağlı Avropa İttifaqı, ABŞ, İran və Rusiya arasında baxışların toqquşmasını və yerdəki reallıqları nəzərə alsaq, yaxın perspektivdə dəmir yolu xəttinin açılmasının müzakirəsi daha rasionaldır. Elə buna görə də dəmir yolunun açılması ilə bağlı ilkin razılaşma var. O, əlavə edib ki, Michel Laçın yolu, Laçın rayonu və Azərbaycanın aprel ayında sərhədin Laçın qorus istiqamətində keçid məntəqəsinin qoyması ilə bağlı məsələyə toxunmayıb. Bu, onun göstəricisidir ki, separatçıların və Ermənistandakı bəzi dairələrinin ahnaləsinə baxmayaraq, beynəlxalq ictimaiyyət Azərbaycanın Laçın rayonunun girişinə keçid məntəqəsi qoymasını tam qanuna uyğun sayır. Beləliklə, Brüsseldə bağlı qapılar arxasında Paşinyan Azərbaycanın şərtləri ilə razılaşıb, bu dəfə daha konkret nəticələr əldə edilib. Amma gözlənilən odur ki, Paşinyan daha bir müddət vaxtın uzadılması ilə məşğul olacaq. Türkiyədə mayın 14-də keçirilən prezident və parlament seçkilərində 81 vilayətdə seçki qutularının artıq 100% açılıb.
Son məlumatlara görə Hakim Ədalət və İnkişaf Partiyasının AKP sədri Prezident Rəcəb Tayyib Ərdoğan 49,35%, müxalif Cümhuriyyət Xalq Partiyasının CHP sədri Kemal Kılıçdaroğlu 45%, Ata İttifaqının vahid namizədi partiyası Sinan Oğan isə 5,22% səs toplayıb. Beləliklə də səs saylarında tərəflərdən heç birinin 50% bariyerini keçə bilməməsi nəticəsində mayın 28-də ikinci turun olacağı artıq öz təsdiqini tapıb. Qeyd edək ki, ikinci turda artıq 50% bariyer olmayacağına görə tərəflərdən biri 0,1% belə önə keçsə artıq seçkinin qalibi sayılır. Məsələ ilə bağlı Yeni Sabah. Azla fikirlərini bölüşən politoloq Qabil Hüseynli də eyni rəyi bölüşüb. Analitik xatırladıb ki, seçkilərin keçirildiyi bir bölgədə seçkilərin nəticələrinin sayılması ətrafında qızğın mübarizə getdi, hətta davadalaş da oldu. Ona görə də o bölgədəki səslərin sayılmasını YSK ləğv etdi. Bundan sonra da səs vermələr bitmiş hesab olundu. İkinci turda da səs vermə olacaq. Onun fikrincə, Ərdoğanın üstünlükləri kifayət qədərdir. Birincisi, o parlamentdə səs çoxluğuna malikdir və bu ona inamlı hərəkət etməyə imkan verir. İkincisi, Muharrem İnci və Sinan Oğanın da səsləri böyük ehtimalla Ərdoğana gələcək. Çünki elektoral bazada onun şansı çoxdur. Üstəlik, Sinan Oğan bu istiqamətdə bəyanat verə bilər. Parlamentdə AKP-nin səslərin çoxunu qazanması Cümhur İttifaqına daha inamlı hərəkət etməyə və addımlar atmağa imkan verəcək. Məncə, əgər parlamentdə üstünlük kimdədirsə, insanlar da ikinci turda ona üstünlük verəcək, yəni Ərdoğana müsahibimiz fikirlərini tamamlayıb. Mayın 15-də Samvel Babayan Stepanakertdə kütləvi etiraz aksiyası keçirəcək və bunun hansı nəticələrə gətirib çıxaracağını anlayıb dəhşətə gəlirəm. Moderator az xəbər verir ki, bunu Facebook səhifəsində erməni jurnalist Nairi Xoxikyan yazıb. Heç kimə sir deyil ki, Samvel Babayan Nikol Paşinyanın qrupu ilə çox fəal əməkdaşlıq edir və indi Paşinyanın bütün təbliğat maşını Babayanın artsaxta hakimiyyətə gətirilməsi üçün çalışır. Samvel Babayan özü deyirdi ki, Azərbaycanlı iş adamlarının Qarabağa daxil olmasının əleyhinə deyiləm, Qarabağdakı hakimiyyət Azərbaycanlılarla əməkdaşlıq etməlidir. Eyni zamanda Rus sülh məramlılarından narazılığını bildirir, hətta deyir ki, onlar heç nə edə bilmirlərsə, çıxıb getsinlər, deyə erməni jurnalist əlavə edir. Samvel Babayanın Xankəndində miting keçirməsindən çox narahat olan N. Xoxikyan həmin mitingdən sonra nələr baş verə biləcəyi haqda versiyalarını sadalayır. Həmin versiyalardan birində o iddia edir ki, belə miting olacağı və haiklar arasında qarşı durma baş verəcəyi halda Azərbaycan Şuşadan Xankəndinə ordu yeridəcək. Mayın 15-də Stepanakertdə minlərlə insan artsaq hökumətinə qarşı miting keçirir. Polislə mütəşəkkil toqquşmaların olması çox mümkündür. Azərbaycan da məhz bunu istəyir. Dərhal Şuşadan öz vətəndaşlarını separatçı hakimiyyətdən qorumaq üçün polis geyimində olan 2000 silahlı şəxs Stepanakertə göndəriləcək.